Hər vaxtınız xeyir. Səs TV Nefrində 24 saat xəbərlər buraxılışıdır. Studiyada bələdçiniz Anar Burcəlivdir. Ölkəmizdə, eləcə də ölkəmizin hüdudlarından kənarda baş verən ən mühüm ictimai siyasi hadisələrlə görüşünüzə gəlmişik. Əvvəlcə xəbərlərin anons başlıqları ilə tanış olacaq, sonra yenidən bərabər studiyadayıq. Beləliklə anonslara diqqət yetirək. Asan xidmət fəaliyyət dairəsini genişləndirir. Artıq 5 saylı Bakı Asan Xidmət Mərkəzi də bugündən vətəndaşlara xidmət göstərəcək. Ağdamda gecə saatlarında baş verən ağır yol qəzasında bir nəfər həyatını itirib, hadisəyə səbəb bu dəfə də yüksək sürət olub. Son günlər Türkiyədə aktivləşən PKK terror təşkilatı növbəti dəfə təxribat törədib. Diyarbəkirdəki polis avtomobilinə edilən silahlı hücumda biri polis əməkdaşı olmaqla 2 nəfər öldürülüb. İndisə daha ətraflı. Cəbhədə gərginlik davam edir. Ermənin silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini ümumilikdə 84 dəfə pozub. Qarşı tərəf cavab atışı ilə susdurulub. Asan xidmət fəaliyyət dairəsini genişləndirir. Artıq 5 saylı Bakı Asan Xidmət Mərkəzi bugündən vətəndaşlara xidmət göstərməyə başlayıb. Paytaxtda qeydiyyatda olan sakinlər yeni açılan mərkəzin xidmətlərindən yararlana biləcəklər. Bugündən 5 saylı Bakı Asan Xidməti mərkəzi vətəndaşlara xidmət göstərməyə başlayıb. Belə ki, Bakı şəhərində qeydiyyatda olan sakinlər yeni açılan mərkəzin xidmətlərindən yararlana biləcəklər. Azərbaycanda Asan Xidmət mərkəzlərinin sayı artdıqca vətəndaşların hansı region üzrə qeydiyyatdan asılı olmayaraq istənilən şəxsə xidmət göstəriləcək. Jurnalistlər açıqlamasında Azərbaycan Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədr müavini Ülvi Mehdiyev deyib. Qurum rəsmisi bildirib ki, hazırda 6 regionda səyyar avtobuslar fəaliyyət göstərir. Yeni 5 saylı Asan Xidmət Mərkəzinin fəaliyyətə başlaması ilə artıq Respublikada Asanların xidmət mərkəzlərinin sayı 9-a artıq çatdırılmış oldu. Bilirsiniz, onun 5-i Bakı şəhərində fəaliyyət göstərir, 4-ü isə Sumqayıt, Gəncə, Bərdə və Sabirabad şəhərlərində fəaliyyət göstərir. Eyni zamanda siz bilirsiniz, Bakı şəhərində qeydiyyat yerinə asılı olmayaraq istənilən Bakı sakini burada fəaliyyət göstərən 5 asan xidmət mərkəzində xidmət ala bilər, qeydiyyat yerinə asılı olmayaraq. Və həm də onu da bilirsiniz ki, asan xidmət mərkəzlərinin əhatə etmədiyi regionlarda səyyar avtobuslar vasitəsilə xidmətlər göstərilir. Bugünə qədər müəyyən kiçik bir statistikanı sizə bildirmək istəyirəm. Ümumilikdə 9 asan xidmət mərkəzi 6 milyon 500 min nəfərlik əhalini əhatə edir ki, onların 5 milyon 700 min nəfərinə artıq xidmət göstərilmişdir. Və demək mümkünsə, böyük bir əksəriyyətdə 90% yaxına əksəriyyət vətəndaşlara artıq asan xidmət göstərilmişdir. Eyni zamanda səyyar avtobuslarımız vasitəsilə bugünə qədər 200 min vətəndaşımıza xidmət göstərmişik. Səyyar avtobuslar ölkənin bütün regionlarını əhatə edir. Harada ki, asan xidmət yoxdur, orada vətəndaşlarımız həmin rayonlarda xidmətdə olan avtobuslarımız vasitəsilə öz xidmətini əldə edə bilirlər. Ülvi Mehdiyevin sözlərinə görə regionlarda mərkəzlərin olmaması onlara çətinlik yaradan əsas amillərdəndir və gələn ildən etibarən qeydiyyat yerindən asılı olmayaraq bütün vətəndaşlara xidmət göstəriləcək. Bakı şəhərində qeydiyyatda olan istənilən şəxs Bakı şəhərində fəaliyyət göstərən 5 asan xidmət mərkəzinin hər birində xidmət göstərə bilər. Yəni asanın fərqi yoxdur. Amma rayonlarda isə harda bizim asan xidmət mərkəzi var, misal üçün Sumqayıt. Sumqayıt və Sumqayıtdan əhatə etdiyi digər rayonlar Quba, Qusar, Xaçmaz, Dəvəçi, Şabran və Siyazan rayonları Sumqayıtda xidmət göstərir. Gəncə ətrafı, deməli zona Gəncə xidmət mərkəzindən xidmət ala bilir. Yəni belə deyək, asan xidmət mərkəzlərinin sayı artdıqca biz artıq ölkə üzrə respublika miqyasında qeydiyyatından asılı olmaq istənilən vətəndaşa xidmət göstərəcək. Qeyd edək ki, hazırda Respublikada 9 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 5-i paytaxt Bakıda, digərləri Sumqayıt, Gəncə, Sabirabad və Bərdədədir. Ceyran Əskərqızı, Zaura Əmirova, Orxan Elxanlı, Səs TV. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti və Kütləvi İnformasiya Vasitələrinin İnkişafına Dövlət Dəstəyi Fondunun Milli Mətbuatın 140 illik yubileyi ilə bağlı təşkil etdiyi Fərdi Jurnalist Yazarları müsabiqəsinin qalibləri mükafatlandırılıb. 50 yazının təqdim olunduğu müsabiqədə 16 qalib müəyyənləşib.
Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti və Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafında Dövlət Dəstək Fondunun Azərbaycan Milli Mətbuatının yaranmasının 140 illik yubiley ilə bağlı təşkil etdiyi Fərdi Jurnalist Yazıları müsabiqəsinin nəticələrinə əsr olunan tədbir keçirilib. Tədbirdə çıxış edən Azalın Sərnişin Daşıma Şirkətinin direktoru Eldar Hacıyev Milli Mətbuatın 140 illik yubiley münasibəti ilə tədbir iştirakçılarını təbrik edib. Daha sonra Azalın nailiyyətlərindən söz açan Eldar Hacıyev bildirib ki, 20 il ərzində Azərbaycanın mülkü aviasiyası şərəfli yol keçib. Fəxrisi ilə qeyd etməliyik ki, Azal 4 ulduz aviaşirkətlər sırasına daxil olub. Kütləvi informasiya vasitələrinin inkişafını Dövlət Dəstək Fondunun icraçı direktoru Vüqar Səfərli deyib ki, müsabiqənin məqsədi Azərbaycan mülkü aviasiyasının inkişaf mərhələlərinin ictimaiyyətə daha yaxından çatdırılmasında peşəkar jurnalist yaradıcılığını stimullaşdırmaq olub. Diqqətə çatdırılıb ki, İyunun 19-dan başlayan müsabiqə iyul ayının 15-nə dək davam edib. Bu müddətdə müsabiqə 50 yazı təqdim olub və onlardan 16-sı qalib elan edilib. Fondun Azalla birgə keçirdiyi müsabiqə 31 kütləvi informasiya vasitəsinin qatıldığı bildirilib. Sonda müsabiqədə qalib gələn jurnalistlər mükafatlandırılıb. Cabir Məmmədov, Orxan Elxanlı, Səs TV. Yenə də yol nəqliyyat hadisəsi. Ağdamda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yüksək sürət səbəbindən qəzada bir nəfər ölüb, bir nəfər isə ağır yaralanıb. Gecə saatlarında baş verən ağır yol qəzasında bir nəfər həyatını itirib, bir nəfər isə xəsarət alıb. Hadisə Ağdamda qeydə alınıb. Qabil Əhmədov yüksək sürətli idarə etdiyi Opel markalı avtomobillə qəza törədib. İdarə etməni itirən sürücünün avtomobili yoldan çıxaraq maniyyə çırpılıb. Nəticədə sürücü Qabil Əhmədov və sərnişin ağır bədən xəsarətləri alıb. Yaralılar dərhal rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Qabil Əhmədovun həyatını xilas etmək mümkün olmayıb. Digər yaralının vəziyyəti isə orta ağır kimi qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV, Ağdam. Son günlər otlaq və əkin sahələrində yanğın hadisələrinə daha çox rast gəlmək mümkündür. Bugün isə Tovuzun Düzcırdıxan və Mülklü kəndlərində yanğın baş verib. Gecə saatlarında taxıl sahəsini bürüyən alov yanğın söndürənlər tərəfindən vaxtında ram edilib və yaxınlıqdakı şam ağaclarına keçməsinin qarşısı alınıb. Sujet izləyək. Son günlər otlaq və əkin sahələrində yanğın hadisələrinə tez-tez rast gəlinir. Bugün də Tovuz rayonunun Düzcırdaxan və Mülklü kəndlərində yanğın hadisəsi baş verib. Gecə saatlarında ətrafı işıqlandıran biçilmiş taxıl sahəsini bürüyən alov kəndləri qorxudub. Dərhal hadisə yerinə yanğın söndürənlər çağırılıb. Tovuz rayonunun yanğından mühafizə hissəsinin əməkdaşları alovu ram edərək yaxınlıqdakı şam ağaclarına keçməsinin qarşısını alıblar. Qeyd edək ki, ərazi yaşayış məntəqələrinə yaxın olduğundan alovun yaşayış evlərinə keçmə ehtimalı yüksək olub. Son günlər bölgədə bu cür yanğın hadisələrinin sayı artıb. Mütəxəssislər bunun isti hava və ya insanların ehtiyatsızlığından baş verdiyini iddia edirlər. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz. Şabranın daha bir kəndinə təbii qaz verilib. Artıq rayonun Premsen kəndində 170 ailə mavi yanacaqdan istifadə edə biləcək. Şabranın daha bir kəndinə qaz verilib. Sakinlər isə mavi yanacağın verilməsinə çox seviniblər. Xeyirli olsun, xeyirli olsun. Allah razı olsun. 170 abonent olan Şabran rayonunun Premsen kəndinin qazlaşdırılması üçün bir pilləli borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 170 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Yerli sakinlər buna çox sevinir. Bildirirlər ki, əvvəllər qazın olmaması onlar üçün problemlər yaradıb. Əvvəl ay ol, çox çətinliklər yaşamışıq. Kənd olub, yanacağımız olmayıb, odunla meşələrimiz qırılıb gəlib. Çox çətin olmuşuq. İndi Allaha şükür ki, sevincimizin həddi hüdudu yoxdur. Bugün Premsen kəndi çox şad, çox sevinçli günlər yaşayır. Ona görə ki, qaz gəldi, Allaha şükür. Qazımız yanır. Bundan oynar, rahatlığımız olacaq Allahın köməkliyin. Tədbirdə rayon icra hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin rəsmiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Şabran rayonunun Premsen kəndinə qaz verildi. Bundan əlavə də yaxın günlərdə
4 kəndinə də qaz veriləcəkdir Şabran ayına. Bundan sonra da abadlıq işləri gedir, hazırlıq işləri gedir, başqa regionun başqa işləri də gedir, qazlaşma işləri sürətlə davam etdirilir. Tədbirdə çıxış edən kənd sakinləri təbii qazın verilməsinə görə minnətdarlıqlarını bildiriblər. Jalə Bayramlı, Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV, Şabran. Efirdə 24 saat xəbərlər buraxılışıdır. Son günlər Türkiyədə aktivləşən PKK terror təşkilatı növbəti dəfə təxribat törədib. Ölkənin təhlükəsizlik qüvvələrinə qarşı terror həyata keçirən PKK üzvləri bu dəfə də polisi hədəfə alıblar. Diyarbəkir vilayətində polis avtomobili silahlıların hücumuna məruz qalıb. İnsident nəticəsində bir polis əməkdaşı olmaqla 2 nəfər həyatını itirib, bir nəfər isə yaralanıb. Türkiyənin Diyarbəkir vilayətində PKK terrorçuları polis avtomobilinə hücum ediblər. Anadolu Agentliyinin xəbərinə görə silahlı hücum nəticəsində bir polis və mülki vətəndaş həyatını itirib, bir nəfər isə yaralanıb. Hadisəni törədən şəxslər hadisə yerindən qaçıblar. Hazırda cinayətkarların tutulması istiqamətində əməliyyat axtarış tədbirləri həyata keçirilir. Bu arada Türkiyənin Mersin vilayətində 5.10-dakı bal gücündə zəlzələ baş verib. Yerli vaxtla saat 1-də qeydə alınan yeraltı təkanların episentri Aralıq dənizində Mersin körfəzində yerləşib. Zəlzələ Mersin, Adana, Osmaniyə, Alanya və Qazantəpə hiss olunub. Hadisədən sonra sakinlər təşvişə düşərək küçələrə çıxıb. İlkin məlumatlara əsasən zəlzələ nəticəsində zərər çəkən olmayıb. Jalə Bayramlı, Səs TV. Bu saata bu qədər. Hər gün yeniləşən və dəyişən xəbərlərlə siya.az saytında da tanış ola bilərsiniz. Növbəti efir saatlarında yenidən görüşmək ümidi ilə Allah amanında.